17 sayılı yasamal 3-cü seçki dairəsindən Yeni Azərbaycan Partiyasının deputatlığa namizədi Elnur Allahverdiyevin təbliğat təşviqat kampaniyası çərçivəsində yasamal rayonu seçiciləri ilə növbəti görüşü keçirilib. Görüşə giriş sözü ilə YAP Yasamal rayon təşkilatının sədri Tağı Əhmədov açaraq Azərbaycanın dinamik inkişafına, həyata keçirilən layihə və islahatlara nəzər salaraq ölkəmizdə insanların rifahının yüksəldilməsi, yaşayış səviyyəsinin dəyişdirilməsi, bütövlükdə və həyat tərzinin yeniləşdirilməsi istiqamətində görülən işləri diqqət çəkib. Azərbaycanda son illərdə keçirilən seçkilərin demokratik prinsiplər əsasında həyata keçirildiyini bildirən rayon təşkilatının sədri qeyd edib ki, dövlət tərəfindən görülən işlərin nəticəsi olaraq seçicilər bu proseslərdə fəal iştirak edərək layiqli namizədlərinə səs verirlər. Azərbaycanda keçirilən seçkilərin şəffaflığı müstəqil dövlətimizin inkişafına təsirini göstərir. Artıq keçirilən seçkilər zamanı əldə olunan nailiyyətlər və təcrübə bizə bu fikirləri söyləməyə əsas verir. O 9 fevral tarixində keçiriləcək parlament seçkilərində seçiciləri partiyanın namizədinə səs verməyə çağırıb. Görüşdə Elnur Allahverdiyev çıxış edərək öz platforması ətrafında seçicilərə geniş məlumat verib. Qeyd edib ki, ona göstərilən bu etimad onu daha məsuliyyətli olmağa sövq edir. Bu məsuliyyətli və çətin yolda ona göstərilən etimadı doğrultmaq üçün daha səylə çalışacağına əminliyini bildirib. Görüşdə çıxış edən seçicilər Arzu Haqverdiyeva, Sevda Quliyeva, Ramiz Quliyev və başqaları namizədə uğurlar arzulayaraq seçiciləri yapın layiqli namizədinə səs verməyə çağırıblar. Görüşün sonunda seçiciləri maraqlandıran suallar cavablandırılıb. Mirqəmər Mənsimova, Nəzakət Ələddin qızı, Orxan Elxanlı, Səs TV. O boyda əsabdan